Sure-i Bəqərə ayə 102 ta 105. Əuzu billah minəşşeytanirracim. Pənah barıq Allah'a dərgahdan qovulmuş şeytanın şərrilərindən. Və təbəu və tabe oldular ma o ki tətlu oxirdi şeyatin ya şeytanlar əla mulk Süleyman Hazreti Süleymanın məntəqəsində və ma kəfərə və kafir deyirdi Süleyman peyğəmbər və lakin əşşəyatinə şeytanlar kəfər o kafirdirlər yuəllimunən nasə öyrədirdilər mərduma sehri və ma və o ki onzilə nazil olub ələl mələkəyni iki mələikəliyə Babil şəhrində Harutə və Marutə adları Harut və Marut idi o iki mələkəlinin və ma yuəllimani və o iki mələkə öyrətmirdi min əhədin bir kəsə hətta tayin ki yəqula deyələr innəma bundan qeydəyir nəhnu biz fitnətun azmaşıq fəla təkfur pəs kafir olmayın fəyətəəlləmunə pəs öyrədirlər onlara minhuma onlara ma yüfərriqunə o ki ayırar bihi onunla beynəl mər'i kişini və zəvcihi və xanımın arasın və mahum və deyirdi o bezarlığına zərər verən bihi onunla min əhədin bir kəsə illa məgər biiznillah Allahın əmri ilə və yətəəlləmunə və öyrədir və yətəəlləmunə və bilirdilər ma yazurruhum zərər verməz onlar üçün və la yənfəuhum və mənfəət də verməz və ləqət və hərayinə bir təhqiq ələmu bilirdi ləmin iştərahu o kəsi ki alışveriş edir maləhu fil ahirəti dünyanı ahirət müqabilində min xəlaq yoxdur qurtulacaq və ləbisə və nəpis maşərəv alışveriş edir bihi onunla ənfusəhum öz nəfslərlə ləv əcər kanu olala ya'ləmun əməl eləyən və ləv və əcər ennəhum bidüstü ki onlar amənu iman gətirəydilər və təqvakar olaydılar ləməsubətun hər ayına isabət olunardı ya yetişərdi min indillah Allahın yanından xeyrən yaxçılıq ləv əcər kanu olaydılar ya'ləmun bilən ya əyyuhəlləzinə ey o kəsləri ki amənu iman gətirmişsiniz la təqulu deməyin ra'ina və qulu və deyin onzurna bax bizə tərəf vəsməu və eşidin və lilkafirinə və kafirlər üçün əzabi əlim dərdinac ma o ki yəvəddu söver əlləzinə o kəsləri ki kəfəru kafir olublar min əhlil kitab əhlindən və ləl müşrikinə və müşriklərdən ən o ki yunəzzələ nazil ola əleykum sizin üçün min xeyrin bir yaxşılıq min Rəbbikum pərvərdigarınızın tərəfindən vəllahu və Allah yaxtəssu ixtisas verər bir rəhmətihi öz rəhmətin məyyəşau hər kəsə istəyə vəllahu və Allah zu fəzli sahibidir əzim böyük sədəqəllahul əliyyul əzim.